Bir ateist şəxs olur, hansı ki həyatını ateizmin təbliğatına sərf eləmiş, Tanrının olmadığını insanlara daim anlatmağa çalışmış birisi. İçinə bir gün kiçik bir tərəddüd düşür. Əslində Tanrının olmadığından əmindir, amma eşidir ki, həqiqətə çatmış Budda adlı bir aydınlanmış insan var və istək yaranır ki, getsin ondan soruşsun, həyatını boşuna mı xərcləyib, yoxsa haqlıdırmı? Tanrı doğrudan da yoxdurmu? Yəni, necə? Bu şəxs gəlir Buddanın yanına, Buddadan soruşur ki, bəs mən ateistəm, həyatımı bu cür yaşamışam, istəyirəm gerçəyi biləm, Tanrı yoxdurmu, yoxsa varmı? Budda ona deyir ki, həyatını boşa xərcləmişsən, Tanrı var. Bu şəxs çox məyus bir şəkildə geri dönür, bütün qəsəbə qeyd eləyir, Buddanın bu cavabını, çünki Budda o vaxta qədər Tanrı varmı, yoxmu? Ümumiyyətlə, Tanrı haqqında heç bir söz deməmişdi. İnsanlar həmişə maraqlanırdılar. İlk dəfə onlar Buddanın ağzından eşitdilər ki, Tanrı var imiş. Və həmçinin bir dindar şəxs də olur, hansı ki, bu da Tanrının olduğundan əmindir, bütün həyatını Tanrının təbliğatına sərf edib. Və bu da istəyir ki, gəlsin Buddadan hər ehtimala qarşı soruşsun. Əslində, əmindir Tanrının varlığından, amma yenə də nəsə bir ehtiyac yaranır ki, gəlsin soruşsun, Tanrı varmı? Yəni, gəlir Buddanın yanına, həmin dindar şəxs Buddaya sual verir ki, Tanrı varmı? Budda deyir, həyatını boşa xərcləmişsən, Tanrı yoxdur. Və bu adam da məyus bir şəkildə geri dönür. Bütün qəsəbə də çaşqınlığa düşür ki, bəs Budda keçən dəfə Tanrı haqqında konkret bir söz demişdi. Demişdi ki, o var və bunlar da bayram eləmişdilər. Nəhayət ki, Budda Tanrı haqqında dəqiq bir söz dedi. Amma bu dəfə Budda öz dediyini əks çıxaraq Tanrı yoxdur dedi. Qəsəbə yenə çaşqınlığa düşdü. Bəs nəyə görə Budda özü ilə bu şəkildə ziddiyyətə düşür? İşin əsli budur ki, usta heç vaxt sənin sualını cavablamır. O, sənin varlığını, sənin özünü cavablayır. Çünki sən həmişə düzgün sual vermirsən, əslində sənə nəyin lazım olduğunu bilmirsən, yanlış bir sual verirsən. Və usta sənin sualına baxaraq, sənin varlığını duyaraq əslində sənə nəyin lazım olduğunu hiss edir və uyğun bir istiqamət verir. Buna görə Budda dindar şəxsə Tanrı yoxdur, ateist şəxsə isə Tanrı var deyir. Yəni, ikiniz də həyatınızı boşa xərcləmişsiniz. Nə üçün? Çünki təməldə bu dindarın və ateistin mahiyyəti eynidir. Hər ikisi bilmədiyi, təcrübə eləmədiyi bir varlıq haqqında fikir sahibidir və bundan əmindirlər. Aydınlanmış ustaların yanaşması və spirituallığın mahiyyəti odur ki, sən bir şeyi təcrübə eləyərək, hiss eləyərək və yaşayaraq biləsən. Qulaqdan dolma anlayışlarla, zehnindəki fikirlərə əmin olmaqla sən inkişaf eləməzsən. Əgər Tanrı varsa, sən onu birə-bir təcrübə eləməlisən, duymalısan. Əgər Tanrı ilə bağlı heç bir təmasın yoxdursa, sadəcə Tanrı haqqında beynində bir çox boş fikirlərin ola bilər və bu səni Tanrıya yaxınlaşdırmaz. Həmçinin də ateist bir insanın da təcrübə etmədiyi bir şey haqqında fikir sahibi olması eyni şəkildə heç bir mənası olmayan bir haldır. Materialist elmlərlə material dünyanın qayda və qanunlarını öyrənə bilərsən. Amma Tanrı kimi material olmayan, material ötəsi bir varlığı ancaq material ötəsi bir idrak vasitəsi ilə kəşf eləməlisin. Çünki 5 duyğu orqanı ancaq material olan varlıqları və material dünyanı duya bilir. Amma əgər istədiyin, kəşf eləmək istədiyin şey bu materiallığın ötəsindədirsə, onda sən də bu 5 duyğu orqanının ötəsində olan bir idraka varmalı və oradan yanaşmalısın, oradan baxmalısın. Və meditasiya bir yoldur ki, sən 5 duyğu orqanının, limitli bədənin və zehnin fəvqinə çıxasan, orada olasan və oradan baxasan, oradan təcrübə eləyəsən. Tanrı gerçəkdə bir kimliyə sahib deyil, Tanrı bir varlıq deyil, Tanrı varlıqların var olmasına səbəb olan bir potensialdır. 14 milyard il əvvəl bizim bu kainat yaranıb. Ondan əvvələ getsək və daha da əvvəllərə getsək,
elə bir heç vaxt bir nöqtəyə yetişməyəcək ki, həmin vaxtda heç bir şey olmasın. Ən azı müəyyən bir potensial əbədi və əzəli olmaq məcburiyyətindədir ki, bir gün bütün bu dünyalar var ola bilsin. Bir vaxt bu həyatı yox idi. Amma bu həyatın bir gün var ola bilməsinə səbəb olan potensial əzəldən var olmaq məcburiyyətində idi. Çünki əgər potensial da olmasaydı, bir imkan da olmasaydı bu həyatın var olması üçün, bu həyat da heç vaxt ola bilməzdi. Ona görə nə qədər keçmişə getsək də, orada əzəli olan bir potensial var və həmin potensial heç bir varlıq deyil. O, sadəcə saf potensialdır, adına Tanrı deyə bilərik və yaxud da müxtəlif dillərdə, müxtəlif cür adlandırıla bilər. Problem oradadır ki, Tanrı adına, həmin o saf potensial adına bir çox insani eqoistcə xarakterlər yüklənib, müxtəlif mədəniyyətlər, müxtəlif insanlar və cəmiyyətlər öz xarakterlərini Tanrı ilə bərabərləşdiriblər və beləcə Tanrı bir çox məqamlarda bizim qarşımıza təhrif edilmiş, mahiyyətini itirmiş bir obraz olaraq gəlib çıxıb. Gerçəkdə isə Tanrı hər hansısa bir xarakterə, kimliyə sahib deyil, heç bir eqoizmi yoxdur, o sadəcə saf bir potensialdır, o səndən və məndən başqası deyil, bu belə də ola bilməz. Çünki o sonsuzdur və biz də onun sonsuzluğu içərisində yer alırıq. Onun bir hüdudu yoxdur ki, biz də onun hüdudlarından kənarda olaq və ondan başqası olaq. Biz ondan başqası ola bilmərik və biz avtomatik onun tərkib hissəsiyik. Onun özündən başqası deyil, onun özüyük. Sadəcə bizim şəxsi eqolarımız ondan bizi ayırır. Ondan deyəndə, yəni bizim əsl özümüzdən bizi ayırır. Gerçəkdə bizim təbiətimiz tanrısaldır. Tanrısal olan mənim ağzımdan danışır, sənin qulağından dinləyir və o hər yerdə təzahür edir. O bizim bütün varlığımızdan axır bir enerji olaraq. Və o hər yerdədir. Sadəcə bu boş bir fikir olmamalıdır. Sən onu doğrudan da hiss eləməlisən və sən onu hiss elədikdə artıq onun mahiyyətini öz içində yaşamış olacaqsan. Onda sənin Tanrıya inanmaq ya da inanmamaq kimi məşğuliyyətlərə ehtiyacın olmayacaq. Sən Tanrını yaşamış, onu qəlbən idrak eləmiş olacaqsan. İnsanlar əgər gerçəkdən də tanrısal olanı duya bilsələr, bugün elədikləri kimi Tanrıya bir çox gülünc dualar da eləməzlər, şəxsi, mənfəətçil, eqoistcə istəklərini ondan istəyə bilməzlər. Almaniyada yaşadığım günlərin birində səhər yuxudan oyandım, durdum ki, qəşəng bir gündür. Hər yer çox gözəl idi. Böyük bir ilahi möhtəşəmlik hissi var idi. Bir anda sadəcə istədim ki, əllərimi qaldırım və təşəkkür edeyim. Bütün bu gözəlliklər üçün öz minnətdarlığımı bildirmək istədim. Belə bir his keçdi. Əllərimi qaldırdım və bunu sözlə ifadə eləməyə çalışdım. Tanrı dedim, ardını gətirəcəydim. Tanrı deyəndə anidən söz qırıldı, qaldı. Tanrı sözündən sonra səsim kəsildi və göz yaşlarım dayanmadan axmağa başladı. Bəlkə bir yarım saat çəkdi, heç cür dayandıra bilmədi. Və elə bir an yaşandı ki, yəni Tanrıya nəyə təşəkkür edəcəksən? İçində yaşadım və o bildi, o qədər uzaqda deyil. Onunla danışmağına ehtiyacı yoxdur, bir ikilik yaratmağına ehtiyacı yoxdur. O birbaşa sənin içində yaşananı bilir. O birbaşa sənin içində yaşayır sənin yaşadığını. Əgər içində bir minnətdarlıq varsa, o minnətdarlıq artıq ünvanına yetişmişdi. Tanrısal olan tərəfindən o duyulmuşdu. Əslində onu dilə gətirməkdə də bir problem yoxdur. Hansısa bir duanı. Bu da bir müəyyən bir məqamdır. Biz təzahür dünyasındayıq. Bir bədənimiz var və bədənsəl olan tərəfimizlə bədənsiz olan ilahi özümüz arasında bir kontakt eləyə bilərik. Amma digər bir yandan biz onunla iç-içəyik və bütünük, eyniyik. İçində yaşananı birbaşa o bilir. İçində bir arzu, bir istək varsa o bilir. Minnətdarlıq varsa bilir. Çirkinlik, gözəllik nə varsa onun tərəfindən görülür.
Və mən ona təşəkkür eləmək istəyəndə elə bir qəribə hal yarandı ki, sanki kainat gülümsədi mənə. Yəni, nə deyirsən? Hər şey bəllidir. Minnətdarlıq hissi var içində və üstəlik də onu durub dillə deməyə çalışırsan. Buna ehtiyac yoxdur. Artıq sənin içində olan səs eşidilib kainat tərəfindən, varoluş tərəfindən və tanrısal olan tərəfindən. Və tanrısal olan hər bir varlığın içində yaşayandır. Və sən Tanrıya deyək ki, dua edirsən, o zaman sən Tanrı deyərkən kimə müraciət elədiyini gerçəkdən də idrak edə bilsən, hiss edə bilsən, onda sənin bu dünyəvi maddiyyatla bağlı mənfəətçil istəkləri Tanrıdan istəməyin mümkün olmaz. Sən hal-hazırda başa düşmədiyin üçün bu duaları eləyə bilərsən. Amma doğrudan da kimlə təmasa keçdiyini hiss edə bilsən, o hiss, o tanrısal olandan sənə yayılan enerji səni elə bir həzzə götürər ki, artıq bir ehtiyacsızlıq halına gələrsən və dünyəvi bir ehtiyacın qalmaz ən azı o an üçün bu utanc verici görünər sənin gözündə. Sadəcə minnətdar olarsın və bunu yetərli hesab edərsən. Və sənin eqosal kimliyin, önəmli hesab elədiyin bu keçici obrazın meditativ bir şəkildə yox olsa, ərisə, təslim edilsə, onda geriyə tanrısal olan qalacaq. Tanrısallıq artıq sənin içində yaşanacaq.